Radyosu efirdədir. Danışır Mahaçkala akşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radyosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pult arxasında Mina xanım Mamayeva. Respublikanın bütün nazirlik və idarə əməkdaşlarının iştirakı ilə Dağıstanın inkişafı üzrə önəmli layihələrin cari ildə tətbiqi məsələləri müzakirə olunub. Beləliklə, ilk əvvəllər Respublikanın inkişaf layihələrinin tətbiqi üzrə məsul rəhbərlərin iştirakı ilə planşet formasında tədbirlər planı hazırlamaq, sonra isə Respublikada həyata keçirilən layihələr barədə informasiya hazırlayaraq təqdim etmək tələb olunur. Burada təşkil edilən iş yerləri, investisiya həcmləri, təxmini vergi ödənişləri, istehsal gücü barədə məlumat mütləqdir. Bu əlaqədə tərkibinə ekspertiza və layihə idarəsinin əməkdaşları daxil olan iş qrupları tərəfindən layihələr üzrə yekun variantlar hazırlanaraq Respublikanın İqtisad və Ərazi İnkişafı Nazirinə təqdim olunmalıdır. Federasiya Şurasının spikeri Valentina Matviyenko bəyan edib ki, dinc və firavan ərazi bütövlüyü qorunub saxlanmış Ukrayna Rusiya üçün daha önəmlidir. O qeyd edib ki, söhbət qonşu Respublika ərazisinin zəbt edilməsindən getmir. Kırım isə muxtariyyətini genişləndirmək istəyirsə, referendum keçirmək hüququndan istifadə barədə qərarı özü qəbul edəcək. Federasiya Şurasının spikeri qeyd etdi ki, Kırım rəhbərliyi Ukraynadan Rusiya Federasiyası prezidentinə yarımadada sülhün və əminamanlığın təmininə sirayət göstərilməsi xahişi ilə müraciət etmiş yeganə qanuni hakimiyyətdir. Məlum olduğu kimi, Federasiya Şurası ölkə prezidentinə ictimai-siyasi vəziyyət bərqərar olana dək Rusiyanın silahlı qüvvələrindən Ukrayna ərazisində istifadə etmək barədə razılıq verib. Müharibə təhlükəsinə gəldikdə isə biz qardaş xalqlarıq. Heç vaxt müharibəyə yol verməlik deyə Matviyenko vurğulayıb. O eləcə də Ukrayna ərazisində qanunsuzluğun hökm sürdüyü və əhalinin istirab çəkdiyindən heysləndiyini, Rusiyaya qaçqın axını ilə əlaqədar ciddi humanitar qəzanın ehtimal olunduğunu qeyd edib. Ölkə rəhbəri Vladimir Putin Ukraynada yaranmış vəziyyəti Amerika Birləşmiş Ştatlarının prezidenti Barack Obama, Birləşmiş Millətlər Təşkilatının baş katibi Pan Ki-moon və Fransa prezidenti François Hollande'la müzakirə edib. Amerika tərəfi Rusiyanın Ukrayna ərazisində silahlı qüvvələrdən istifadə planlarından narahatlığını bildirir. Ölkə rəhbəri isə qeyd edib ki, Ukraynanın şərq regionlarında və Kırımda zorakılıq halları davam edərsə, Rusiya öz marağına və qeyd olunan ərazilərdə yaşayan rus dilli əhalini müdafiə etmək hüququndan istifadə edəcək. Respublikanın meşə təsərrüfatı üzrə komitəsində keçirilmiş idarələrarası müşavirədə meşə təsərrüfatı reqlamentinə dəyişikliyin yeridilməsi ilə bağlı məsələlər müzakirə olunub və müşavirənin yekunları üzrə imzalanmış protokola əsasən cari mart ayının 11-dən başlayaraq dövlət meşə reyestri materiallarının inventarizasiyası keçiriləcək. Mart ayının 20-sinə dək meşəlik ərazilər müəyyən edilməli. Əvvəllər kənd təsərrüfatı təşkilatlarının və munisipal şəhər və rayonların təhkimliyində olan meşələr üzrə bütün kartografiya materialları toplanmalıdır. Dərbəndin 2000 illiyinin bayram edilməsi ilə əlaqədar təsdiqlənmiş plana əsasən 1 milyard 755 milyon rubl məbləğində maliyyə buraxılacağı müəyyən edilib. Bunun 1 milyard 228 milyon rublu federal büdcədən, 526 milyon rublu isə respublika büdcəsindən ayrılmalıdır. Tətbiq ediləcək əsas təşkili texniki tədbirlərin ardıcıllığı üzrə plan artıq hazırdır. Şəhərin yubileyinin kütləvi məlumat vasitələrində işıqlandırılması üzrə Birləşmiş Media Plan da təsdiqlənib. Bundan əlavə qonşu Azərbaycan Respublikası ilə Dərbənd şəhərində Sovet küçəsinin və Nizami Gəncəvi adına parkın rekonstruksiyası və Dərbənd şəhərində idman kompleksinin inşasına 100 milyon manat rublun sərf olunacağı barədə razılıq imzalanıb. Mart ayının 3-ü Ümumdünya Yazıçı Günü kimi əlamətdardır. Soydaşımız şair, yazıçı Nasir Fəxrəddin Orucov bu ərəfədə yeni kitab buraxılışına hazırlaşır. Bu keçən illər yazdığım şiirləri hamısını bir yerə yığdım. Saf çürük eləyəndən sonra 5 cildə material alınır. İndi hal-hazırda Dərbənd mətbəəsində birinci cildi bu proyektin, mən istəyirəm, həyata keçirin. Seçilmiş əsərlər birinci cild. Bu rusça çıxacaq. Əsas yazdığım mövzular hamısı mənə deyir ki, sən payızdan çox yazırsan. Doğrusu düz deyirlər. Payız çağı, payız fəsili mənə çox daha ruh verir. Payız fəsli rəngi, təbiəti, duyğuları mənə çox yaxındır.
Elə bilirəm ki, elə o payız da mənim kimi qəmlidir, kədərlidir. Məsələn, sənsiz qərib sevib sevdalı könlüm, ya həyat bəxşilə, ya da könlüm. Bu sənsiz kainat büzüşüb gülüm, nədəndir əlçatmaz gülə dönmüsən? Fəsillər ötdükcə ömür tələsir, başımın üstündən acı yeləsir, yox etdin işqini, sən qərib səsin, nədəndir bir sonsuz ilə dönmüsən? Paralimpiya oyunları Məşəli İstafeti Mərkəzi Rusiya şəhərləri boyu səfərdədir. Məşəl müxtəlif üsullardan istifadə vasitəsilə yandırılıb və onun mübarizə və qələbə rəmzi olan şəxslər istafet boyu daşıyır. Müxtəlif şəhərlərdə məşəli yandırmaq üsulu da fərqlənir. Bryanskda Dyatkovsk, Billur zavodunda şüşə üfürmə kürəsindən od götürülüb. Rezan vilayətinin Sasova şəhərində hava şarının fitilindən öz ustaları ilə məşhur Tula şəhərində əsil dəmirçi kürəsindən saçan qığılcımdan məşəl yandırılıb. Ümumiyyətlə 10 gün gedişində 1,5000 Paralimpiya məşəl daşıyıcısı alovu 46 şəhərin ərazisindən keçirəcək. Estafet 2014-cü il mart ayının 7-sində Soçidə Fişt stadionunda Paralimpiya oyunlarının açılış mərasiminə dək davam edəcək. Siz son xəbərləri dinlədiniz.